Düşmən ölmək istəmirsə, rədd olsun Azərbaycan torpaqlarından. Bu ifadə Azərbaycan şəhidinin son sözlərindən olub. Könüllü olaraq cəbhəyə yollanan igidlərimizdən biri də İsmailov Sabirdir. Big Az'ın məlumatına görə Sabirabaddan olan Sabir döyüşlərdə iştirak etmək üçün çağırış məntəqəsinə 5 dəfə müraciət edib. Yaxınlarının sözlərinə görə Sabir İsmailov uşaq yaşlarından daim hərbiçi olmaq və vətənə qulluq etmək arzusunda olub. Atası Ədalət İsmailov qeyd edib ki, oğlu İyul hadisəsində Polad Həşimov şəhid olan zaman könüllü adını hərbiyə yazdırmışdı. Vətən müharibəsi başlayanda da müharibədə iştirak etmək istəyən ilklərdən olub. Anası Təranə İsmailova bildirir ki, oğlu döyüşlərə getməmişdən qabaq ona deyib ki, vətən bizimdir və biz döyüşməliyik. Allah rəhmət eləsin.